Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının 103-cü il dönümü Qubada təntənə ilə qeyd edilib. Vətən müharibəsi veteranları, hərbçilər və rayon ictimaiyyətinin iştirakı ilə keçirilən tədbir Susay kəndində yerləşən 1918-ci ildə erməni daşnaqları ilə mübarizədə şəhid olan türk əsgərinin məzarının ziyarəti ilə başlanılıb. Daha sonra Susay kəndi yaxınlığındakı Şaxdağ düzündə rəsmi mərasim təşkil olunub. Bildirilib ki, Müsəlman Şərqində ilk demokratik respublika olan Azərbaycan Xalq Cumhuriyyətinin dövlət quruculuğunda silahlı qüvvələrin yaradılması ən vacib vəzifələrdən biri olub. 103 il əvvəl yaradılan silahlı qüvvələrimiz vətən müharibəsində 30 ilə yaxın müddət ərzində işğal altında qalan torpaqlarımızı azad edib. Daha sonra tanınmış incəsənət ustaları konsert proqramı ilə çıxış ediblər. Bugün qalib bir ölkənin vətəndaşı, Azərbaycan ordusunun bir əsgəri olmaq çox gözəl bir işdir. Buna görə fəxr edirəm. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan xalqı. Qalib ölkənin vətəndaşı olaraq çox sevincliyəm. Artıq Azərbaycanın silahlı qüvvələrini nəyə qadir olacağını bütün dünya bildi. Bütün dünya gördü ki, artıq biz qalib ölkəyik.